Koreya Xalq Demokratik Respublikası Yapon dənizi istiqamətində ballistik raket bıraxıb. Bu barədə Yonhap agentliyi məlumat yayıb. Raketin xarakteristikası və uçuş detalları barədə hələ məlumat olmasa da, bu Şimali Koreyanın 2024-cü il üçün 3-cü ballistik raket sınağıdır. Yaponiya hökuməti Şimali Koreyanın bıraxdığı raketin Yaponiyanın dənizdəki məxsusi iqtisadi zonasından kənara düşdüyünü açıqlayıb.